Sponsor Əlfət Qarazirə yağları. Yusifov Yarbala, Yusifoğlu. Mən türmədən danışanda həzz alıram. 12B anın da öz incəlikləri var, çox adam onu bilmir. Nədir o incəlik? 12 imam, bir Allah və 12, təzdən 12 imam. Varlı başqa şeydir, pullu başqa şeydir. Varlıdan 100 illər pulun iyi gedmir. Dostlar, videoya başlamazdan əvvəl sizinlə dəyərli bir məlumatı paylaşmaq istəyirəm. Diqqətlə qulaq asın. Gördüyünüz bu məhsul Əlfət Qara Zirə yağıdır. Əlfət şirkəti 2014-cü ildən Azərbaycanda təmiz qara zirə yağlarının satışını təşkil edir. Əlfət yağları birinci soyuq sıxımdır. 100% təmizdir və təbiidir. Minlərlə insan bu yağdan istifadə edərək müxtəlif xəstəliklərdən Allahın izni ilə şəfa tapmışlar. Yusifov Yarbala, Yusifoğlu. 1962-ci il Dekabr 25-i Bakı şəhəri, Nəsimi rayonu, Kubinkada. Doğru dedi, şey, bizim əhələ tranzit olub. Yəni, oğrusundan, doğrusundan, nə bilim, hər hansı bir insanından bizim əhələdən keçib və orada ayaq saxlayıb, bir insanlarla görüşüb, münasibət qurub, hörmət eləyib, hörmət görüb. Bir insan evdə əgər atasını hörmət eləmirsə, mənə barədəniz hörmət eləyə bilər. Əvvəl atasını hörmət eləsin, sonra mənə hörmət eləsin. Eyb yox. Öz aləmində fikirləşəcəyəm, mən Yarbalaya hörmət eləmədim. Onda məsələ o, kimdir o? Mən demirəm, Yarbalaya emin o. Cümlə. Baxsaqqallar var, insanlar var, böyüklər var. Necə olur, mən sənə böyüyü hörmət edirəm, sən mənə böyüyü hörmət edirəmirsən. Sənin pulun mənim pulumdan çox ola bilər. Varlı başqa şeydir, pullu başqa şeydir. Varlıdan 100 illər pulun iyi gedmir. Amma pullu, bu günləri pulu var. O elə bir ki, pullu deyib, başım var dövlətdir, yox. O kişinin başından papağı götürüb tullamaqla, ya qoymasa başına, o kişi saymamaq düzgündür. Elə deyək ki, bir lazımsız adamın başına papaq qoyub kişi saymaq, o da düzgündür. Yəni, ən azından Kubinkada bu böyük bir plus idi. Biz atalarımızdan, babalarımızdan öyrənmişik, bu cür də hərəkət eləmişik. Mən məsəl üçün, böyük yanında, yəni böyük yanında ya, adam var yaşdan böyükdür, ona böyük demək olmaz. Adam var saqqalı ağdır, ona axsaqqal demək olmaz. Ona görə də biz, bizim məhəllədə məsəl üçün, doğrudan da böyükdür. Söz deyib, bunu belə eləmir, boşdur. Pirdel var da, yəni aydın məsəl ki, o hər ağzına gələn şeyə biz deyə bilməz. Əgər hörmət eləməliyisə, bunu hörmət edəcəyik. Demək o, lappı yaşında da edəcəyik. Əgər hörmətini qoruyub saxlayırsa. Çəkir. Özümüzü yığışdıraq. Çəkir, şimdə olsan. Ey, ağam, sünəm, nə ağamdan sualan. Sən nə içsən? Mən heç nə içmirəm. Yanırım. Nəbələ mi, siz dövrünüzün bərk sürənlərindən olmuşsunuz?
Öyle değil de. Yani böyle hem de belediye avtohuligan diyek. Yani. Neçə yaşından siz rul arkasında olmuşsunuz? 15 yaşından. 1976 yıldan ilk defa maşının arkasına oturmuşam da rulun arkasına. Hele o vaxtdan da sürmüşük. Deyim, narşeyin edemişik falan. Düzdür, məqsəd olmayıb, qoğaq, dağdaq falan. Bu ciddi de belə alınıb da, məcburiyyət. Yani gözəl alınıb, yaxşı alınıb, biz de yani Allah vergisi de biz kimiyik benim ki? Durum deyim, mən yox, mən sözü yoxdur. Mən sözü Allah'a məxsusdur, yani Allah bilir onları. Yani Allah'ın izniyle ki, qismət eləyib bizə, biz de sürmüyük. Biri bağışdı məni. Mən gedib Füzuli ola bilmərəm, Məhəmməd Füzuli. Mümkün olan şey deyil. Mükəmmü Şüq ola bilmərəm, Nizami Gəncəbə ola bilmərəm. Adam var deyir, maşın sürmək asandır. Bəli, asandır, amma sürə bilərsin. Mənim sol əlim yoxdur. Yəni sol əlim olmaya sürmüşsünüz maşına. Yəni indi də elə sürürəm. Yəni avtohuliqanlığı siz sol əliniz olmuyor olmuyor eləmisiniz. Yox idi. Yəni bu tanınmaz faktdır da mən deyim ki, bu günləri yoxdur, yox. Baxmələrik. Əvvəldən invalid idəliyim. Sonra da yəni bu elə bir şərait yarandı ki, yəni bir balaca ağrılar hatta elə oldu, amputasiya elədilər. Uşaqlıqdan olub yəni. Uşaqlıqdan yanmış dəliyim. O vaxtı barmaqlarım yox idi. O buradan barmaqlarım yox idi, bu belə. O odu meydanı bir. Sonra onu da kəsdilər. Şükür. Məsələn, o vaxtı qayda məsələsinin dövlətinki dövlət yol polisində. Yəni, o vaxtı yaxşı maşın sürən qayışlıqlar var idi. Yəni, mən ancaq onlarla dil xoşluğumu eləyirdim ki, görür olan mənə tuta bilirdi, yoxsa yox. Sürə bilirdilər onlardan? Qaşan maşın sürürdülər, amma ki, yəni, mən bilən ki, bacarmırdılar bizi, yəni, həbs eləmək deyim, hansısa variantlarda. Biz də diskovunu sürürdüyü, mən də sürürdüm, kimsə də bəlkə məndən də yaxşı sürənlər var idi, bəlkə məndən də zəif sürənlər var idi, amma mən, adam var, nəinki adam var, yəni mənim stajıma görə belə deyiləm. Mən 43 ildir mən maşın sürürəm. Bu il 43-cü ildir. O 43 ildə dedli boy məsəlsin, belə deyək, bizim də vaxtımızın avtohuliqanlarına, ya indiki avtoşlara, sual bir, dinlə nə vaxt sürmüsən? Məsəl üçün, bu günləri 2021-ci ildir. Deyəcək, 2015-də sürmüşəm, məsəl üçün, 2021-əcəm, sotar sürmürəm. Ən patologi 6 il, 5 il. Düzdür, hadisələr də törənir, məsəl üçün, göz qorxur, yəni şişəst olur, ya yanında adam ölür, məsəl üçün, görürsən ki, tərcisir maşın sürməyi. Yəni, sizin olub mu elə bir gözünüz qorxan bir hadisə olub mu? Mən gözüm qorxan olsaydı, mən bu gündə mənə imkan versələ mən sürərəm. Amma yəni, saçı başı qoyuram qırağada, yəni yaş həddini. Bu günlərdən biliyorsun, məsələn, o hiss eləsə gedibilsən ki, məsələn, 20 yaşındasan, 22 yaşındasan, nəsə eləmək istəyir, amma hörmətsizlik eləmək istəmirsən. Dövlət yol polisi əgər sənə hörmət edirsə, təbii ki, sən də ona hörmət eləməlisən. Yəni, sənin möhkəm sürməyin, sənin narşin eləməyin, ona da söz gəlir də. O da sabah deyəcək ki, hörmətsizlik elədim, mən də bu hörmətsizlik eləm. Amma bu günlər onlar bizə hörmət edirlərsə, sağ olsunlar, var olsunlar. Onlar da biz üçün deyir də, sağ olsunlar, var olsunlar ki, bizim hörmətimizi yerə vurmadılar. Yəni, narşeyni də hamımız edirik. Diboy alimlə narşeyni edir. Xulqanla narşeyni edir. Məllimlə narşeyni edir. Amma ona hörmət. Mən məsələn, hərdən görürəm, bir inspektor bir yaşlı adamı saxlayıb
Görün protokolu yazır ona. Baxıram ki, onda o yaşlı ölməsizliyə edib ona da. Necə? Qurumu danışmır da. Olsa sən bunu eləmişsən. Hə, qardaşım sən, hörmət elə çıxıb gəlim də. Nosandan pul istəmir ki. Şirindir. Şirindir. Sadəcə olaraq, o səndən tələb elədiyi şey, şeydir, səndinlə. Süzüm? Yox, hələ ondan içəcəm. Açma, açma. O səndən şirin deyil, qabiliyyət. Amma tüküb düşün ki, nə eləmişəm, sən məni niyə saxlamışsan? Məcbur, bəli. 1000 dənə tema çıxardı, deyəcə qədər, budur da sənin adı şeyinlər. Amma eləyəndə, məsələn, hörmətsizlik olmasın deyənə, hörmətlə tüküb yaxınlaşsan, məsələn, saxla deyə saxlamışsan, o sadı qaçacaqsan. Bugün nə qaçma mümkündür? Süni tıxaclar var. Saxlayacaq ola bir abıçıq, hörmətsiz alınacaq. Maraqlanır. Deyirsən, burada yox, bir yerdə 2 il bundan qabaq. 2 il bundan qabaq. Hara gedir? Fırzanaq bəbi. Məsələn, o vaxtı belə bir dövr gəldi, oraya yığışmaq lazım idi. Mən məsələn özüm tanıdığım uşaqları, mənə hörmət eləyənləri, yəni mənə hörmət elədikləri, məndən gənclər. Yəni bu günləri planım mümkündür bu. Çünki bir dənə tıxac edəcək, saxlayacaq səni, ürək istədiyi sözü sənə deyəcək. Ona görə bu günləri nə qədər imkan var, hörmətli, hörmətli. Yəni bu gün necə mənə hörmət edirlər, sağ olsunlar. Hörmətli, hörmətli, məsələn, gedirəm hansısa otağa girəndə, hansısa inspektora yaxınlaşanda, sağ olsun, var olsun. Xahiş edirəm, hörmət edir. Yəni, şirin dillə qəbul edir, şirin dillə yola salır, belə deyək. Təmənnasız, belə deyək. Aydın məsələ ki, əgər cəzadırsa, protokolu yazıbsan, cəzalandırır. Əybi yox, problem yoxdur. Fakt 20 sən de, eləməyədün, deyil, çinmə boğulma. Eləməyədün, qardaş, mən də edirəm, nə olsun, mən də protokolu yazıblar. Amma bir də var, şirin-şirin yaza. Bir də var ki, sən elə dağma eləsən, nə olsun da bu protokolu yazılır. O vaxtı mən deyim ki, qardaş, bu kitabı bağlayaq. Qoy, hörmət də alınsın. İndi bəzisi qulaq asdı, bəzisi qulaq asmadı, amma mən kitabı bağladım. Düzdür, maşını da sürürük, bək da sürürük, asla da sürürük, tələsirik də məsələn. Qabaq məsələn xulqanlığa çıxırdı, indi anda tələsib gedirik. Amma köhnə dövrən olsaydı, yəqin ki, mən bugünkü günədən yenə də hafta xulqanlıq eləyərdim. Özü belə qəşəng ləzzət eləyərdim. Mən də bəlkəm də cavan saxlayan məsələn, düzdür, üzdən də cavan olmasam, yaşım da cavan olmasam, amma ruhumuz daxilən, ruhum cavandır, cavan kimi də mən özümü hiss edirəm. Amma mənim oturub durduğum, məndən yaşcan balacalardır. Çünki onlar mənə hörmət elədikcə, mən cavanlaşıram. Olaydın 07, bir dənə rıçın o ya. Ay, bu vaxta. Deyirəm doğrudan işte. Çekib qoymamışım içine. Kimlərlə maşın sürürdünüz, yarışa çıxırdınız deyim. Mən deyim sənə, mən tanıdığım dostlarla, qardaşlarla, mən maşın sürmürdüm. Belə deyək də, məsələn, qırağdan uzaqdan gəlirdi, eşidirdi ki, məsəl üçün. İndi mənim adımı yox, məsəl üçün, bir başqa qeyri bir adı ad. Məsəl üçün, Kərim, nə bilim, obursi, obursi, belə deyək, hər hansı bir ad. Deyir, daha gerim oyunun maşın sürüm. Deyir, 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 məsəl üçün, o da indi, mən biləm ki, o məqsəddən gəlir ki,
yarbalana tapsın, yarbalana başlıyorsun. Tabii ki, yani benim stajımla, optimla 12-1 olabilmez. En azı momentte ben onu yani stupkaya girdim. Başa sağladım ki, sen ne tördün, sen git evde otur, sahibi iyi çöreyim, iyi. Yani gel bizim otur. Yok, mesela böyle diyor, böyle diyor. Böyle. Tanıdığımız adamlar, mesela bir mehribancılık olan adamlarla ben maşır sürmürdüm. Hiçbiri diyemezdi. Ta ki onlar istemeyene kadar. Ta ki onlar istemeyene. İstiyordular, başa olsun. Yani bir hoşluk değil diyorum için. Yarış eleyen zaman neden yarışa girirdiniz? Yok. Ben hele hindiye canım. Ben maşın sürmeyeyim de bir tane oğlan diyemez ki yarbala puldan maşın sürüyorum. Pul olması mesela konaklık veyahut... Hiçbir temennasız. Hiç kim diyemez. Hiç kim bir tane parmağını kaptalayıp diyebilmez ama bir şey var. Bir gün ben bir evdeydim ya kovum cildeydim, gördüm kardeşim çağırdı beni, benden büyüğü. Benden büyüğü. Akası kırağda uşağlarla spor edip bu. Buna deyip biz böyle sürerik, böyle ilerik. Buna deyip ben çağırın, sürsün suyla da yani. Bir gün çağırdı beni, akası bu. O vaxtın puluyla 500 manatdan mərcəliyib bulana. Mənim də xəbərim yoxdur. Bu eləyib də, yəni bula deyib, 500 manatdan başım qoyam. Sürək, neyse. Hara sürək, maşur tarafı. Aeroport abratını. Kim birinci gəyib gələ. Durdum, çıxdım bari. Da deyir də qardaşım da. Deyirsəz, nasıl olmaz, vət eləmək olmaz. Mindim maşına, o vaxtı, temboli o vaxtı. Yani ben özgüyüm de fikirləşirim ki, belki de benden gözler sürenler vardı, belki de benden səviyyeli, savadlı, gramatlı, belə deyə, sürenler vardı. Ama ben de özümü balaca bir figür saymırdım. Buradan tərpendik, boşum, hərəmiz ayrı-ayrı yollarla. Ben geldim, çatdım aeroporta, gördüm bu yoktu. Demek dedim, fikirleştim ki, belki Nurcel'i ben böyle bir zayıfçiliği göstermişim, benden kabağa gelip çatıp, kaydım. Yolda da çıkmadık biz bölmeyle. Temboli, abratında ben bunu görmeliydim hala. Sovetin vaxtında aeroportta, yani bunu görmemek mümkün değildi. Orada bizim aramızda mesela 2 dakika böyle bir şeydi. İki dakika o benden kabağa çatsaydı ya. Ben ondan kapatırdım, büyük bir şeydi. Çünkü orada ben diyemezdim, 10 dakika benden kapatırdım. Mümkün değil bu. Temboli ben orada 11-12 dakika çatmıştım öz mahallemizden. Aburatını geldim, kendi görmedim. Gördüm ki bu yoktu hala. Hakası yetim şeyden de motorunu döküyor. O şey aeroportta çatta. Mənim neyim olur? Mən de tökə bilərdim motoru. Yani o da dostumuzdur, kardeşimizdir. Yani qıraq döyür. Düz deyil, sən ne anlat belə, bayağı ki kimi. O 5 illikdəndir. Yani 5 il, 10 il, 6 il. Çox sürmək mümkündür. Yani mən ait deyil, mən onu, yani bugün de deyirəm sən. Yani variant oldu, mən bugün de sürərəm. Ləzzet edeyim mənə. Mən onunla nəfəs alam. Yani benim maşımın tekerleği eğri olsun, çürük olsun kırılası. Ama gözümün kabağında olsun. Maşınsız ben təsəvvür eləmirəm. Olsun da. Maşınların nömrəsi neçə olub olsun? Maşınların nömrələri çox olub. Mən deyirəm de... Ən çox 012 ilə? O ilə nəsə tanınıb, 12 BA 012 idi. O nömrələri mənə hədiyə eləmişdilər, sağ olsunlar. Daşı o nömrə mənə veriləndə hələ milli nömrələr yox idi. O nömrə verilib mənə 93 ya 94-cü ildə. Hələ heç o nömrələr yox idi məsəl üçün. O nömrələri mən taxa bilmədim maşına ki, o milli nömrə nədir? Məsəl camat
Məsəl üçün də ağu, ağa B, ağa Z, nə bilim, ağa N, belə nömrələrlə üçün mən BA, 12 BA. Düzdür, 12 BA'nın da öz incəlikləri var, çox adam bunu bilmir. Nədir o incəlik? 12 imam, bir Allah və 12, təzdən 12 imam. Yəni, ən azından Allahımızı tanıyırıq, Allahın quluyuq. Heç olmasa onu da istifadə eləmək lazım ki, yəni nömrəmizdir. Özüm 12-ci aydan doğmuşam. Telefon nömrəm 12 iləndir. Məsələn, 12-lərdir, çox nömrələrimin axırı. Əvvəldə axırdı məsələn. Nə maşınıydı sizdə o zaman? Lap birinci dəfə 06 idi. 76-cı ildə deməzdim o mənim idi, yəni atamın maşını idi, rəhmətliyin, Allah qəndən rəhmət edəsin, təmi ataları. Onda maşını sürməyə öyrəndim, sonra asta-asta-asta, ən birinci maşını elə bir ki, atam belə deyədi, atat da, bəlkəm də el olmayıb, yəni məni şey eləmək üçün, sevindirmək üçün. Böyüdü mənə, mən hər gün maşını yurdum, sürürdüm. Məsələn, 4-dən, 5-dən, 6-dən də bəlkə maşınlarımız var idi. Amma əmin o, bu maşını mən sürürdüm. Özüm. O da olub 79-cu ildə. Maktubu almışım 1200 manata, 1500 manata. Hələ o vaxtı. Demək, 79 maşının ili idi, 80-ci il idi. 80-ci illər idi satılandı maşın. Sonra aldı 81-ci ildə, yenə də qırmızı. 81-ci ildən sürdüm o maşını mən, onunla da qan tutdurdum. Daha onunla qan tutdurdum. O da 06 idi? Hə, onunla oldu konkret, yəni maşın sürürdüm. Bir gün bir qayışlıq saxladı məni, necə saxladı? Dedi, bir xəbərindədir, ya görüşdü, yadırsa. Mənə deyə, mən səni tutacaqam. Anlatam, sağlısı. Yəni, hədiyə təklif elədim ona, yəni, hörmət təklif elədim. Dedi, yox, mən səni tutacaqam. O inspektor da, Bakı inspektor dördü. Rusiyada işləmişdi, gəlmişdi Bakıya. Tümbulu mənim dadmışdı, divan, mən tutacağım onu. Bu da olub 85-ci ildə. Bugün tutaram, sabah tutaram, o bugün tutaram. Gəldim, mən də Əhməddən gələm. Gələndə gördüm, yolu bağlayırlar. Qayı bağlayır. Mən də surətlə gələm, halbuki bir ən azı azı ya, yəni 174, hələ 170 sayıram. Onu sərbəst sürürəm də. Elə oldu, çatı-çatı bu iş. Mən də gələm, proçuk gələm. Bunu vurdum. Vurdum bunun ayağısında sol tərəf, sağ tərəfdən. Sağdan bunu əli bir vurdum. Özüm də düzdü, bək. Yəni, hadisə törətdim. Yanımda birinin qolu sınmışdı. Birini də bir bağladı, elə bir ki, havalanmışdı uşaq. Mən özümdə, ayağımda yeri var. O patsos var idi, el güllərdə. O batmışdı ayağıma. Gəldi, götürdü qucağına, mən ki, sən ne insana maşın, cəhənnəm olsun. Bəs, gəl dedi, hara aparım səni, evə yoxsa balinəçiyə? Dima evə, buraya evə xəbər indəmişdim. Nəcə gəldim, gördüm, anam yoxdur, anam rəhmətli, Allah rəhmət edəcəm elənləri. Bunlar bu şey gəlir, qardaşımla maşını gördülər, görür, maşından sağ adam çıxa bilməz. Allahın izni ilə də hamısı. Oturub, mən gəldim, gör, ne dedi ki, anam məni görüb, sevinmir. Elə bir iki gözünün qabağına gəldim. Bunu soxmuşlar şeydə, Şirafnoya. Bu da öyle idi, badımcan. Yanında sən badımcanı. Soxmuşlar, şirafnoya, gəldi çıxarmayı, hamısı təbiləmişlər. Burada. Bir günləri Bilgəldən gəldim, 7 martdır. İndiyənə yanımdadır. O vaxtı qvazdika verirdilər də, basmoy martı. Orada da bizim dostumuz var idi, panikdən getdik, biz güzdat götürdük.
Gələndə uşum Zabratın kurğununda gördüm qaydıyam. Biz o vaxtı balıqalı mezada eləyirik də. İndiki dinlənsək komisant idik. Mezi gəldi, yanından keçdim mən bunun olur. Gələndə Zabrata gördüm qay yanladı mənə sıradı. Gibbəs saxla. Bunlar tanıyır mənə. Balıcısı da götürdüm ki, dedim de hasta hasta özüm sen. O bu torunuz dedi, çekti bu yama, solma. Ben solma çekti gördüm, Allah hamd olsun. Silah elinde çekti üstüme sakla. Mum aşığı vurdum yambaya. Demirəm lap be, vurdum mum aşığını. Bula qoğurdular məni, qoğurdular başım şəhər, başım bağlamazlar. O vaxtı qay sən deyən laf çox yox idi. Yəni bu, inki zamanı olsaydı, daha ki, qrajdansk maşınlar da adamın qabağını bağlayırlar. Gəldim, qaçdım. Qaçdım, gəldim, qoydum maşını, obrisi qrajda, götürdüm obrisi maşını, çıxdım bayra. Həmən qayışınla görüşdüm, deyirsən, nöt belə elədim. Dedim, ha, rəhmətli oğlu, sən məni yəni tanıya-tanıya, bu vəziyyəti yaradırsan da, sən bilirsin ki, mən saxlayan da öyrəm də. Deyim, böyle mən, yəni gəlirəm də, axsasdı gəlirəm, qaçmırdım, bir şey eləmirdim. Sən mənlə başqa vaxtı görüşə bilərdin də. Yəni, nəyə üçün görə deyiləm, ha onu. Deyim, böyle tanıyırsan, mən qaçan da öyrəm elə şeylərdə. Nəsə, belə bir şeylər oldu. Maşınınıza qarşı hansı sizin kaprizləriniz var idi ki, məsəl üçün, kimsə sizin maşınıza hansı hərəkəti eləyəndə sizin əsəbinizə toxunur? Aa, əla, şəhmətdim. Gözəl. Mən təşəkkür edirəm bu suala görə sənə. Çox gözəl. Və mənim o yaralı yerimə toxunan söhbətdir. İki variant. Bir mənim maşının diyananda ona əl vurmaq məsələ xoşlamırdım. Yuğulur, təmizdir məsələ, əlin qoyub, ləkə qalır. Gəl təpiyi qoy, əs, amma əl ləkəsi qoyma, canım qurbanı sənə. Xoşlamıram. Bu bir. İkincisi, indi hamımız davan olmuşuq. Yəni, adamın yanında hər hansı bir insan ola bilər. Ailə üzvündən, ya tanışından, qonşundan, dostundan. Sən bilmirsən, kim var mənim yanımda. Sən yanlamısan mənə sağdan. Mən sənə lazımam. Soldan gəl. Salam, sağ ol. Şərəhətdən başa çəkəcəyəm, yəni danışa bilmirəm. Mən xoşlamıram belə şey. Soldan. Çünki mən məsələn bu günləri səni görsəm maşınla, heç vaxt sağdan yanlamaram səni. Sağdan yanlasam, mən sürüb keçəndən sonra belə salam verərəm sənə. Sən gördüsən, yarı baladır. Soldan yanlayaram. Deyir, görsənir də, vəziyyət görsənir. Sən gəlmişsən mənlə görüşməyə, məsəl üçün. Demirəm, ey, bilə-bilə eləyir. Amma olmaz. Olmamalıdır. Ola mənə xoşlamırdım. Qıcıqlandırırdı onlar. Bəs maşında sigaret çəkənlər? Yox, yox, yox. Mənim maşımda hindiyədən hələ heç kim. Yəni, maşın qurbandır. Mənim maşımda sigaret çəkmək istəyənlərə. Mən bilən ki, kimsə qırağdan gəlib oturub çəkmək istəməz. Ürəyim istədiyim oğlandır, yəni insandır. Çəkmək istəyir, mən düşərəm maşınla. Qoy çəksin. Ya da o düşməlidir. Əlmə ona örbət edirəmsə, mən deyirəm, mən düşürəm. O da mənə örmət edir, sən otur, mən düşüm. Mən özüm anadan gəlmə, nə içki içənəm, nə sigaret çəkənəm, heç nə. İndiki zamanda bu gənclərə, maşın sürən gənclərə sürücü mədəniyyəti necə olmalıdır? Ən vacib olur. Ən birinci... Necə sürməlidirlər? Yolda maşınım. Ən birinci icazı belə söyləyəm, mən belə bir təkliflə əvvəla cavab elərdim. Bu günləri
mənim məsəzim, düzgündə Allah mənim üzümə baxıb, yəni çox bir fəsadlar görməmişəm, amma görənlər olub axı. Cavanlarımız rəhmətə gedib, cavanlarımız şikəst olub məsəzim. Gözəl görcək oğlanlar, insanlar, temboli yanlarında xanımlar məsəzim, havaya küb, həyatdan itiriblər. Mən deyəlim, maşın sürmək çox gözəl şeydir. Sürə bilmək. Sürmək yox, sürə bilmək. Amma onu hər vaxt istifadə eləməyəsən. Lazım olanda. Bir hadisəni danışım. İnci Heydər Əliyev sarayının qabağına, o vaxt Leyli sarayıdır. Gələndə bir nəfər saxlatdırdı mənə. Çox tanış idi. Nələ həm yaxşım idi paşdı. Bəs yarbalı, sənə qurub onu. Aa, nə olub? Bəs mənim evim yıxılıb. Aa, kişi, nə olub da? Dedi, ana, mənim aman zaman bir oğlum var. Gözümün ağı, qarası, o şübdə, nətlimizin bir dənə oğlum var. Aa, nə olub? Dedi, bəs bu yatır, durur, deyib yarbalına maşın sürücəm. Deyib, mən biləm sən kimsən. Yəni, sən nəyə qadırsan Allahın izniylə. Sən qurbanım, onu gördünüz üçün, qoy nə istəyir, yəni mənim xətrimə, yəni balamın xətrinə də. Ata xahiş edir məndən ki, birdən gələr işə sənə. O da bilir, mən onu afab başımı bağlaya bilərəm ağacaqı da. Yəni o mənə sürməyi, mən bilər ki, mümkün olası bir şey deyil. Mən ona razılaşdım, meyib yox. Oturmuşduq bulvarda, çay içirdik, 10-15 dəfə oturmuşduq. Onun 8-9-u qayıtdı ki, mən sürərim yarbalayla. Mən də qulağa sıram. Onlardan güclü, onlardan yaxşı sürəni qayıtdı mən yox. Dedim, bu ən gözəl işi sən gördün. Sən bulağın içində ən ağıllısın. Temboli sən bunlardan da yaxşı maşıyorsun. Sən ucu bilirsən ki, olmaz. Bunlar iki dəqiqəliydi, bunlar nə var bəyəm? Rəxti bir doxt eləməyə. Mən sürməkdən danışanda həzz alıram. Mənə biri gəldi ki, filan yeri gəldi, 160-la döndüm. Deyirəm, yaxşı, gəl belə bir müzakirə eləyək də. Bu 160-la döndüyün yer, məsəl üçün, onu gedib baxçada danışdım, buna sənə sual verməyəcək. Heç olmadı gözləyirdim, mən çıxardım bayra, məndən sonra danışardın. Mən yanımda danışsam, mən məcburam ona, mən cavab verim. Cavablandırım onu, işıqlandırım o cavab, sualı ver. Qardaşım, bu 160-dır, pavarat döyür. Ola bilər, sən gələrsən 160-dan. Bəs sən onu üstün müzəncə, 160-dan gəlirdim avtovağzaldan, məsəl üçün, düz yolu. Nizamət olsun qamanda, 30-40-la döndüm heykənin yanına. Sən bunu niyə demirsən ki? Hələ 160-ı qoymuşsan belinə. Dünə gəldim oradan, 3-2 yığışdırdım, surəti azaltdım, döndüm. Bu başqa məsələdir. Maşınımızın ustası var idi ki, hansı ki, ancaq onun yanına aparırız. Bəli, bəli, bəli. Bəli. Çox gözəl düşünülmüş suallardır ya bu ya, çox gözəl. Kim idi usta? Mən privestüt edirəm. Neçə yaşın var sənin? 35. Neçən deyirsən? 85. Maşallah. Maşallah, gözəl. 86-cı ildə. Mənim bir Arnol 6'm var idi, 49-82 nömrəli. UAG, indi nə yazdım? Yusuf Yarbalıdır. O maşının, demək, camaat qabaq qaldırmağı neçənci illərdə öyrəndi? 2000 neçənci illərdə? 86-cı ildə mənim maşımın qabağı bugünkü variantdaydı. Neçə varmaq qaldı?
O çok. Öyle çok bir senedir. Öyle kalkmıştı ki orada böyle nifriyat bir şey yok idi. Dan dun gelemedi. Horus kimi? Ha, horus kimi lezzetli. Mekti. Çünkü o ustaydı akı. O ustana çok güçlü, sabahtı, silesiriydi. Faik adında ustaydı. O pulaklar da yerleşirdi maşının üzerine. Hatay metrosunun arkasında, Şamiyan metrosu vakti. Onun arkasında pulaklar vardı orada. Oradan sonra başım onlar şey olanda, o Ermeni Müslüman davasına düşende, bu Faik Özat denli işledi. O vakti düveti mikrofonunda. Pacarkan yerinde, Pacarkan'ın yan o sırasında. Orada gümbez plaktörü var idi, gümbezden. Orada işledi Faik. Sonra Binagat'ta işledi. Dostumuzdu, kardeşti. Yani bugünkü günde de herden zengeli boyla söhbet ediydi. Çok yakışı olanı sizden yakışı olmaz. Ha, o düzeldi. Evveller bu 5 mertebenin kurulu var idi burada. Orada geceler gençler aftoşluk edildi. Onu ben sana diyeyim bir tane. Benim kardeşim. O ahır ahırdaydı. Biz bir kitap bağlayandan sonra idi o. Kitap bağlanan vaxtlardaydı. Biz bir, böyle deyik de, əskerde olmuşsa. Ben. O dembil söhbəti var, sonra maladoy. O vaxtı biz bir dembil idik. Biz gəlib baxırdıq ki, görür kim neyinə məşdir, yani neyinə bilər, neyi bacarır. Adam var, mesela bir tane favorita girir, tap deyip girdi sekiya. Adamın nasıl sürürsen bir abur eylesen. Sənəti bir abur eləmək olmadı, özü bir abur elə. Ama sənəti bir abur eləmədi, eləmədi o, sürmə. Eğer dönüb favorita gelip sekiya girdiysen, tembol elə, dil xoşluq eləyirsən. Tabi ola bilər, mesela maşın sürersen, əlindən çıxarır, falan eləyər, gedersen, deyersen sekiya, o başka şeylərdir. Ama sen özün için şey eləyirsən, gelip sekiya girirsən. Hələ bir daha indi girmişsən, hava orada. Orada gelip sekiya girirsən. Sürmə də. Vacib deyil. Bu gənclərə nə nəsihət məsləhətiniz? Gənclərə mən deyərdim ki, yəni canlarını qorusunlar. O bayaq dedim, mən həmişə ayıq başla maşın sürmüşəm. Onu arzulu edərdim. Edərdim ki, onlar doğrudan da həqiqətən ayıq başla, ayıq gözlə. Eğer hansısa işi görürlərsə, hər hansı bir işi, odur olsunlar. Qaydıqanlı təbii ki, riayət eləsin. Çünki qaydıqanlı bugün riayət eləməsin. Sən vurmasın, səni vuracaqlar. Yəni, hansısa törlənəcək. Hal-hazırda sizin səhətiniz nə yerdədir? Özünüzü necə hiss edirsiniz? Səhətmi? Ola bilər ki, burada deyəlim, əladır, gözəldir. Elə də deməliyəm. Çıxalım bayraq. Vaxt vədə var. Vaxtım çatar. Deyirlər ki, indi dibəs əlaydım. Bugünkü gündə, bugünkü saniyədə, yəni nəfəsim gəlir, gedir, Allahın izniyle. Əladır, hər bir şey. Hə, bir balaca hərdən elə bir ki, təzgim qalxır. Onu da əsəbləşəndə. Yəqin sürücülərə, o qayda qanunu pozan sürücülərə sürə bilməyənlər. Hə, sürə bilməyənlər olanda babsi əzəbləşirəm. Ona görə, vay Arvan əmin, mən sizə... Buyur. Əlfət şirkətinin təqdim etdiyi qara zirə yağı var. Bəli. Yəni bu qara zirə yağı Məhəmməd Peyğəmbərimiz də Allahın səhəbə Məhəmməd, Vali Məhəmməd buyurmuşdu ki, bəli, ölümdən başqa bütün xəstəliklərə dərdinə çarədir qara zirə yağı. Allahın izni ilə. İnşallah bunu hər gün yeməkdən öncə səhər ac qarına bir çay qaşığı, bir də axşam yeməkdən öncə bir çay qaşığı içirsiniz. Sizin təzyiqinizi də aradan götürəcək, sizin immun sistemində gücləndirəcək və s. nə problemlərimiz varsa bədənimizdə. Allahın izni ilə. Tam orijinal bir məhsuldur. Halal xoşunuz olsun. Çox sağ olun. İstifadə edin və nəticəsini sizdən soruşacağım ha. Başda. Allah kömək eləsin. Şad oldum. Allah mən sizi var eləsin. Mən də. Siz də həmçinin, sizin kimi gənclər bizə lazımlı deyil, həmişə də lazım olub.
Sizin kimi aksakallar da fərq etməz bunun sürücüsü, bəli, bunun bərbəri bəli, və digər sahələr üçün aksakallar, gənclər onlardan nəsə öyrənməlidir. 100%. Məsəl üçün, mən sürücüyəmsə, sizdən nəsə öyrənməliyəm. 100%. Yaxşı. Yaxşı. Nəsə. Nəsə yaxşı öyrənməlidir gənclər. Bizim də məqsədimiz odur ki, gəncləri maarifləndirmək. Allah hamımızı görürsün inşallah. Bütün cavanlarımızda. Amin. Hələli. Sponsor Əlfət Qarazirə yağları. Qarazirə yağı qədim zamanlardan bəri insanlar tərəfindən bir çox xəstəliklərin müalicəsində istifadə olunur. Həmçinin bu yağ immuniteti gücləndirir və orqanizmin işini stabilləşdirir. Bu yağı həm böyüklər, həm də uşaqlar profilaktik məqsədlə il boyu istifadə edə bilərlər. Əlfət şirkəti Efiopiyada birinci soyuq sıxımla əldə edilmiş 100% təbii qarazirə yağlarını sizə təqdim edir.